Füzuli şəhərinin su təchizatı, kanalizasiya və yağış suları sistemlərinin yaradılması layihəsi 2040-cı ilədək perspektiv inkişaf nəzərə alınmaqla 50 min nəfərin tələbatının ödənilməsinə hesablanıb. Dövlət Su Ehtiyatları Agentliyinin nümayəndəsi İlqar Tağıyev bildirib ki, Füzuli şəhərinin və ətraf kəndləri dayanıqlı və keyfiyyətli içməli su ilə təmin etmək məqsədi ilə su mənbəyi olaraq subarteziyan quyuları seçilib. Rayonun Gövşatlı kəndi yaxınlığında 15 subarteziyan quyusunun qazılması nəzərdə tutulub. Artıq 3 quyunun qazılması başa çatdırılıb. Şəhərdə məskunlaşacaq əhalinin sayı artdıqca yeni quyuların qazılması təmin ediləcək. Bununla yanaşı su anbarları da inşa olunur. Hal-hazırda burada deməli Zərgərli kəndində həcmi 20 min kub metr olan su anbarının inşası yekunlaşır. Buradan Füzuli şəhərinə suyun ötürülməsi üçün 10,7 kilometr uzunluğunda daşıyıcı su kəməri inşa olunmuşdur. İşğal zamanı rayon ərazisində dağıdılmış su anbarları da yenidən bərpa edilir. Köndələnçay 1 su anbarı 3,9 milyon kub metr, Köndələnçay 2,1 milyon kub metr, aşağı Köndələnçay su anbarı isə 9,5 milyon kub metr su tutumuna malikdir. Burada bəndlərdə dağılmış hissələrində, müəyyən hissələrində betonlama işləri, bənd bərkitmə işləri aparılmışdır. Su buraxıcı qüllənin bütün mexaniki avadanlıqları yenidən təmir olunmuşdur. Su buraxıcı qüllənin dip su ötürmə borusu tamamilə yenidən qurulmuşdur. Qəza su tullayıcı qurğusu tamamilə betonlanmışdır. Bu su anbarları vasitəsilə Füzulinin 6200 hektar ərazisi suvarma suyu ilə təmin olunur. Şamxal Cəlloğlu, Rəfail Mayılbəy, Aytən Fehruz, Xəzər Xəbər.